Bir de Kurban Bey, ben unuttum. Şimdi bu seçki öncesi Gürcistan'da İvanişvili tez tez geydirdiği için bize ses verseniz Ruslar Abhazya'nın da Cenubi Asetya'nı da kaytaracak yani ki. Azerbaycan'a kaytardı. Şimdi görüntü yaranabilir ki kaytarıp ama millikte Azerbaycan'ı aldı. Hiç kesin şüphesi olmasın. Lazım. Hiçbir müstakillikten söhbet gidebilmez. Onu bilin. O vakte kadar için bu rejimdi. O vakte kadar için biz Rusya'nın bir eyaletine çevrilmişiz. Rusya'nın elinde kamçı kimi bizden istifade edirler. Hiçbir müstakillikten, dahili, harici siyasetten söhbet edebilmez. Bu biri. İkincisi, Kurban Bey, diye için Rusya kaytardı Abkhazya'nın Cenubi Asetya'nı. Şimdi oradaki durumdan ben haberdarım. Ele bir dünen muharebe bitir. Rusya'nın o imkanları olacak mı için yardım etsin, mesela inşa etsin, yatırımlar etsin orada? Yok. Gürcistan da aynı şekilde. Gösteriş vereceği Azerbaycan'a için canın çıksın, yatırımlar et. Ersen vatanlarım. Nece için indi milyarlar ötürülür Rusya. Putin ele böyle gelmemişti Azerbaycan'a. 18-19, 17-18 Ağustos'ta. Öyle gördünüz ne formada? Saunada. Yanınızda saunada. Belli. İnşa. İndi dözülmez durumdadır ölçü Azerbaycan. Yakın zamanlarda göreceksiniz. Daha ağır duruma düşeceğiz. Neye göre? Ona göre yine de diyorum. Bunlar Ruslara Putin'e yok diye bilmir ve demez. Neye göre? Ona göre çünkü bunların bağlılıkları var. Bunlar Rusya'dan korkur, çekinir ve hakimiyetleri namine Azerbaycan'ı yok edip, mevf edip kimin kucağına istesen atabilirler. Ve bunu da edirler. Çok teessüfler olsun için biz bunları kabul ederiz. Biz bunları susa susa kabul ederiz. Kürcülere bir bakın. Dünen Kurban Bey, Salome Zurabişvili'nin çağrışıyla muhteşem bir miting geçirildi. 100 binden çok ahali Kürcüler yığıldı. Büyük şehirlerde Kürcülerin, Gürcistan'ın ayrı ayrı şehirlerinde. Orada çıkışçılardan biri onun çıkışına kulak astım. O dedi ki, ben dedi parlament üzvü kimi, yani bir memur kimi doğulmamışım. Ben Gürcü kimi doğulup ve Gürcü kimi de bu dünyadan gitmeye hazıram. Bilirsiniz, Ersen vatanlar. O Gürcüdür. Bizim yanaşmalarımıza bakın. O memurlar var ya, bazıları oturuflar, özür istedim. Vezife için her bir alçalığa, eclaflığa gedirler. Bugün de o bazı özür istedim parlament üzvleri qeyd edirlər ki, gər ikinci cəbhə açmaq niyyətindəydi və s. Tam haqq qazandırırlar İvanişviliyə və Rusiya. O bəllidir. Vaxtı ilə Jirinovski təyin edirdi bunları o Sürxaniya. İndi də var da Rusiya. İndi şəxsən Putinin özü gəlib təsdiq edir ki, təyin edirlər ki. Robendat Silobero. İz xuyla bidayjeron, romelsats kartuli otsneba 12 tselia, matvis aise ერთი საათი შევადარეთ. Günde devam ediyor. Dero 12 ildi Dero Gürcü arzusu bütün halkı avladır diyor. Bu da böyle devam eder. Biz kesiyor oluyor Kurban Bey. Kalonu Zurabişvili indişi prezident muhalife kartiye yaradı. Bütün muhalifler partiyaları orada bir araya gelip birleşifti. Bugün geçmiş prezident Margvelaşvili çıkış edir. Əsən vətənləri, orada qeyd edir ki, biz təslim olası deyilik. Biz sona qədər mübarizəmizi davam edəcəyik və imkan vermək üçün Gürcistan Rusiyanın bir ailətinə çevrilsin. Yəni, bizə işarə edir. Ayıbdır, valla, düzgün deyil, yaxşı deyil. Biz bugün qatilin, faşistlərin yanındayız. Bugün Ukrayna xalqına qarşı törədənlər faşizmdir. Ayrıca bu izah olunmur. Siz fikir verin, o şehirler için var, o şehirlerinde bu döyüşler eden, o işgal altında olan şehirler yerle bir edilipti. Ve Margvelaşvili de çıkış edir, geçmiş prezident Gürcistan'ın. Qeyd edir ki, ele seçkiden önceden, seçkinin gecesi, İvanişvili çıkış edir. Deyir, siz mütləq bizə səs verin, yoxsa qəflətən, verməsəniz qəflətən müharibə başlayacaq. Ukraynanın gününə deyil,
Şəxsən mən də deyir qorxuram müharibələrdən. Nəyə görə? O müharibələri görmüşəm. Və deyir nəzərə alaraq ki, həmən əksəriyyəti müharibəni görüblər, o ağrılardan keçiblər, siz bilirsiniz də, orada da çoxu sayda şəhid olanlar itkilər verdi Gürcü xalqı, qaçqınlar və s. O da bəllidir ki, bəzi o əhalinin bəzisinə təsir edir. Onlar üçün o müharibədən keçir. Ona görə də həmən o 35-40% üçün var. Onlar həmən onlardır ki, o müharibədən keçiblər və bu vahimədən çəkinərək ola bilsin gətirib onlara səs veriblər. Amma bu şantaj eləyir də ağıllı başlı Azərbaycandakı kimi. Necə ki 30 ildə İlham Əliyev tədəsi hakimiyyəti qorumaq üçün həmişə Azərbaycan xalqını şantaj eləyir. Eyni şeydə bu dəqiqə orada eləyirlər. Baxın, de, niyə Azərbaycan belə yapışıbdır əzizən vətənlərim? Ona Rusiyada, Qafqazda. Mən yenə təkrar edirəm. Və türk qardaşlarımıza da üzümü tutub deyirəm. Orada da görürəm bəzi siyasilər, o kanallar satılmış Rusların o parasıyla maliyyələşən o kanallar, siyasilər var. Rusiyanın bura can atması Türkiyə qarşıdır. O bəllidir, biz uzun əsrlər boyu onların əsarətindəyik. İndi də onların əsarətindəyik. Amma bizi narahat edən Türkiyənin, Türkiyədir. Biz istəyirik qüdrətli bir Türkiyə olsun. Qüdrətli Türkiyə olsa biz də azad ola bilərik gələcəkdir. Necə ki, bax biz 44 günlük savaşda Türkiyə 44 gün yanımızda oldu, biz 44 gün ərzində 30 il azad edə bilmədiyimiz əraziləri 44 günlük gün ərzində biz azad etdik. Burada o deyirlər Əliyev belə etdi, Ali Baş, əziz vətənlər, boş verin. Cəmi cümü deyirəm 3 ay ərzində niyə azad etdi? Ordu iflik olmuşdu. 16-cı ildə böyük itkilər verərək həmən o Ali Başkomandan deyil idi mi? Yüzlərlə əskərlə zabitlərimizi görünməmiş işgəncə verib onlarla əskərimizi öldürən həmən o deyil idi mi? Ondan Ali Başkomandan olar. O bizim Ali Başkomandanımızdır. Bunu türklər, Sayın Erdoğan və Sayın Erdoğan haqlıdır. Düz deyir ki, biz girdik. Türkiyə olmasaydı böyük itkilər 16-cı ildən qat-qat artığı ilə verib və yerimizdə harada başlayırdıq, orada da dayanacaqdıq. O bəziləri təqdim edir. Rusiya bizə imkan verdi, Rusiya bizə... Yox, Rusiya heç vaxt razılaşmazdı ki, biz o torpaqları azad edək. Bu qədər. Qurban bəy, çox sağ olun və minnətdarım. İmkanım olanda izləyirəm, təşəkkürümü bildirirəm. Mən elə yadınızdadırsınız, siz xalq parlamentini elan edəndə mən zəng etdim, dedim ki, təbrik edirəm və əziz həmvətənlərim, tam canla başla harada xalqım, orada da mən və bir şeyi də mən elə Qurban bəyə, Temur bəyə deyirdim, çalışın xalq ruhdan düşməsin. Hətta Qurban bəy bəzi indi söz söhbətlər olanda Qurban bəy bir əsna razı idi deyir, belə imicinəzada zərbə bərkə çıxasın. Dedim, Qurban bəy, narahat olmayın. Mən Azərbaycana gələndə imic üçün gəlməmişdim, əsən vətənlərim. Mən gəlmişdim, xalqımla birlikdə olub. Və bugün də xalqımla birlikdəyim və tam içərli, harada xalqım orada da mən və o təşəbbüsü də mən dəstəkləyirəm Qurban bəy. Amma bir şey deyim, Qurban bəy, biz tək deyilik. Valla deyirəm, bu mübarizədə əsən vətənlərim, biz tək deyilik. Özü də çox güclüyük. Ona əmin ola bilərsiniz. Ona görə də siz çəkinmədi, siz də hərəkətə keçməlisiniz. Siz də bu mübarizəyə qoşulmalısınız. Necə Ukraynalı? Belə davam edə bilməz. Nə vaxta qədər bizi aşağılayacaqlar? Biz niyə bugün, bax, Urbanın adını çəkirlər, Azərbaycanın adını çəkirlər, yəni bax, bu saxtakarlıqla bağlı. Bir də Rusiyanın adını. Niyə biz bu sırada olmalıyıq? Niyə biz onlarla o onlarla birlikdə olmalıyıq. Niyə biz Gürcüstanın daxili işlərinə qarışmalıyıq? Kim icad, kim buna? Yox, bunun bir köylü səbəbi var isə, mən sizə deyim də, əsəm vətənlər, Gürcüstanda baş verən hadisə İlham Əliyev üçün öldürücüdür. Niyə Azərbaycan hakimiyyəti bu qaydada həyasızcasına müdaxilə edir, hətta seçkilər qabağı Gürcüstanda seçki gedir. Çıxıb Azərbaycanda bir qadın aparıcı, qadın burada deməyə də bilə, ayıb bilirəm,
müraciət edir Gürcistanda yaşayan bizim soydaşlarımıza, türklərə ki, stabiliyə gedin, səs verin. Stabiliyə səs verin. Güya sən demə, müxalifətə səs versələr, stabilik pozulacaq. Niyə? Bu məntiqinə gərək dünyada heç bir ölkədə seçki keçirilməyə. Başa düşürsünüz? Adamlar danışırlar, danışılan qanmırlar nə danışır. Amma başa düşürsən, axı, nə demək istəyir bu? Əslində baxsanız, Azərbaycanda keçirilən bu saxta seçkiləri haqq qazandırmaq üçün çox da üzr istəyirəm. Bu məşhur bir söz var, deyə bir qədim peşə sahibləri çalışarlar ki, onların sayı çox olsun ki, onları barmaqdan göstərməsinlər. Bu dəqiqə Azərbaycan hakimiyyəti İlham Əliyev məhz o qədim peşə sahibi kimi hərəkət edir. Çalışır ki, Gürcistanda da seçki saxtalaşdırılsın, qanun pozulsun, xalqa qarşı güc tədbiq edilsin, onlara orada əssinlər müxalifəti, saxlasınlar hakimiyyəti, desin ki, görürsünüz, mən təhdid edirəm ki. Və Gürcistanda baş verən hadisə, dostlar, Azərbaycan hakimiyyəti üçün çox qorxuludur. Əgər orada, efirdə baxın, ekrana diqqətən fikir verin, 100 minlərlə insan neçə günlük küsələrdədir. Orada ya xalq qalib gələcəksə, İlham Əliyev qorxur, o 2011-ci il neçəndə idi, o bahar, Ərəb baharı başlarında ki, necə vahimiyyət düşürür. 2003-2004, Saqaşvili indi mi? Yo, Ərəb baharı. Ərəb baharı zamanı ki, necə qorxuda düşmüş daha. İndi 2011-2004 çezirir. Vahim içindədir ki, birdən burada haq qalib gələr. Azərbaycan xalqı da öz-özünə düşünər ki, ayə, biz bəyən bu gürcülərdən əski milləti ki, onlar bunu bacardı, biz bacarmadıq. Bax, məsələ bunda danacaq. Ona görə özlərini öldürürlər. Gecə gündüz, pulla da, gücünlə də, silahla da durublar Gürcistandakı indiki Rusiyonlu hakimiyyətin ətrafında, yanında. Bunun səbəbi bu danacaq. Yaxşı nümunə, o rusların məşhur bir sözü var, deyə pis nümunə yolxucu olur. Amma yaxşı nümunə də yolxucu olur. Gürcistanda baş verən bu xalq hərəkatından Azərbaycanın yolxmaması üçün İlham Əliyev dərdən qalıqdan çıxır. Qorxu içindədir bədbaxt oğlu. Amma xeyri yoxdur. Mən Stefan Bey, sizdən bir xahişim olacaq. Bax, belə xalq parlamentinin adından bir də Azərbaycanda o müxalif düşüncəli insanlar var, partiyalar var, varsa mütləq Gürcistan müxalifətinə dəstək verməlidir və yaxşı olardı ki, bir məktub, müraciət Salome Zurabişviliyə göndərərdiniz. Biz bu yaxınlarda belə konferans keçirdik. Biz Gürcü legionerlər burada var, Gürcü dostlarımız var. Onlarla görüşdük. Onlarla birlikdə konferans keçirdik və belə bir dəstək məktubu Salome Zurabişvilini və Gürcü xalqına göstərdi. Yaxşı olar da, sən vətənlər. Xalq parlamentinin adından biz bunu edərik. Bax, bu çox vacibdir ki, biz bugün Gürcü xalqının, rejim bəllidir, haradadır o. Rejimin adı elə gürcülərin özü də deyil ki, Əliyevdir bizim, bax bu, Əliyev bir neçə nəfərin adını keçirlər, Putinin bir də Əliyevi. Bir dəqiqə sakit, bir dəqiqə deyəl, sizə sözlərini danışarsınız, olarmı? Buyurun, Qurban Bey. İsa Bey, zəng var, Beliqədən bizim Vaqif müəllim zəng eləyibdir. Alo, bu nefirdəsiniz? Axşamınız xeyir, sizi də İsa Bey'i də salamlayıram, bütün izləyicilərə böyük hörmətlə aferin deyirəm. Belə birlik yaranmalıdır. Məndə olan məlumata görə Azərbaycan hakimiyyəti Gürcistanın Azərbaycanlar yaşayan kəndində haradasa da uşaq bağçası tikib. Bəli. Uşaq bağçasını tikib təhvil veriblər, orada insanların arasında siyasət yeridiblər uzun müddətli. Gürcülər də çox narazıdır. Çox etirazlarını bildirirlər Azərbaycanlara qarşı ki, siz bizi arxamızdan vurdunuz. Bu ən yeni məlumatımdır mənim. Bəli, bu belə hərəkətləri var. Azərbaycan hakimiyyəti bəli, doğrudan da belə eləyibdir. Sabirabadda məktəb tövlü oxşuyur. Lənkəranda məktəb tövlü oxşuyur. Balçaq gedib orada gürcülərə şey dikir, məktəb dikir. Gürcistanda daha doğrusu. Azərbaycan yaşayan bölgəyə. Bilirəm. Biz bilirsiniz, orada yaşayan türk qardaşlarımıza da kömək eləməliyik. Amma öncə evin içi, Gürcistan dövlətdir. Orada yaşayan türklər də, Gürcistan türklərə də dövlətdən tələb eləməlidirlər. Orada normal dövlət əgər formalaşsa hakimiyyət,
Oradakı yaşayan Türklərə də normal məktəb tikiləcək, normal qayğı göstəriləcək. Amma Azərbaycan özündə məktəb, Lənkəranda mənə bir məktəb üçün də göndərmişlər görüntülər. Tövlü oxşuyur. Sabirabadda məktəb tövlü oxşuyur. Bu adam gedib orada Gürcistan daxışlarına qarışma niyyəti ilə o işi görür. Məsələ bundadır. Əlbəttə, əlbəttə. Özə Moskvanın sifarişidir. Öz başını eləmir ki onu. Təşəkkürlər Vaqif müəllim. Çox sağ olun. Çox sağ olun. Mən də minnətdaram. Sağ olun. Sokar. Sağ olun. Telefon bəyin qeyd etdiyi kimi Sokar Azərbaycanda niyə tikmir ki? Gürcistanda bax belə-belə ələ alır. Sokarın nə ilə məşğul olduğu bəllidir hamıya. Ukraynada da bəllidir. İndi bunlar da çox şeyi bilir. Bunlar bilir bu əməlləri. Amma indi açıq deyə bilmirlər. Hələlik. Amma zaman gələndə onlar bilirlər. Kim gün Rusiyanın yanındadır, kim Rusiya yardımlar edir, milyardlar ötürür, kim o sanksiyalardan yayındırır Rusiyanı. Bunlar çox gözəl bilir hamısını. İnşallah zaman gələr. Putinlə birlikdə həmən o diktatora, Putinin əlini sıxan, Putinə yardımlar edən onlar da mühakimə olunacaq. Geçti cevap verecekler tabii.